olmasın, Allah razı olsun. Zəhmət çəkib, işini, gücünü, ailəsini qırağa qoyub, bu məclisə təqdirən tanışmağa gələn qardaşlardan da Allah razı olsun. Biz əlhəmdülillah Azərbaycanlılar olaraq hər yerdə, harada varıqsa, bir-birimizi tanımamız, maksimum dərəcədə hər imkanda bir araya gəlməmiz, bunlar ən önəmli şeylərdən biridir, qaçınılmaz bir şeydir bu. Biz Azərbaycanlıyıq və Azərbaycanlılar heç bir zaman papağı aşağı olmayıb, başı aşağı olmayıb, şərəfi ilə, namusu ilə hər zaman yaşayıblar. Bizə düşən də nədir? Harada olursan olaq, bir-birimizi tapmamız, tanımamız, bir araya gələ bilməmiz və əlimizdə olan xeyirlərdə, faydalarda bir-birimizlə paylaşmamız. Bu çox önəmlidir. Məsələ, mən gəlib gedirəm müxtəlif yerlərdə, hara getsəm, qardaşlarla görüşürəm, Azərbaycandan xüsusilə. Lakin İstanbula gəlib getdikdə, burada da görüşürəm, bir çox qardaşlarla görüşürəm, amma baxıram, ikisi buradadır, üçü oradadır, beşi oradadır və bir-birlərini də tanımırlar. Biz keçən məclisdə qardaşlarla yenə bir yerdə olanda danışdıq ki, gəlin bir-birimizi tanıyaq. Kim hardadır, nə ilə məşğuldur, nə eləyir və biz imkan daxilində, aylarda, illərdə bir dəfə bir araya gələk, söhbət eləyək, tanışaq və s. kimi. Qardaşlar bu fikri gözəl dəstəklədi. Ona görə bu ilk təşəbbüsümüzdür. Tabii ki, hamı burada olmasa da bəzi qardaşlar buradayıq. Düşünürəm ki, gələn məclislərdə daha aktiv olarıq. Çünki burada yemək, içmək əsas hədəf deyil. Bizim bir-birimizi tanımamız, bir yerdə olmamız, nəsihət verməmiz, nəsihət almamız lazımdır. Ona görə lazımdır ki, qardaşlar, baxmayaraq Türkiyədir, qardaş ölkədir, dillərini başa düşürük, aramızda bir problem yoxdur. Lakin bizim də coğrafiyamızda olan bəzi xüsusi şeylər var. Biz o xüsusi şeyləri biz öz aramızda müzakirə eləməliyik və bacardığımız qədər də burada olmamıza rağmen ölkəmizə də fayda verməyə çalışmalıyıq. Bu şeyi nəyə görə deyirəm, qardaşlar? Məsələ, bir Azərbaycanlı Türkiyə gəlib, misal üçün, yanlış bir əqidəyə düşsə, bunun zərəli haraya olur? Türkiyə mi yoxsa Azərbaycana mı? İlk öncə Azərbaycana. Bir adam gəlib burada faydalansa, bir elm adamı olsa, bir faydalı bir adam olsa, ilk bunun xeyri haraya olur? Azərbaycana olur. Bu da düşünürəm ki, bizim vətənpərvərliyimizin və yaxud da çörəyini yediyimiz coğrafiyanın üzərimizdə olan haqlarındandır ki, biz bu xeyirləri bölgələrimizlə paylaşaq və özümüzə burada sahib çıxaq. Baxaq görək ki, kimin dərdi nədir, kimin səri nədir, kim kimi necə əlini tuta bilir, kim kimi necə tanıya bilir. Tək dini nəsihətlər, tək maddi deyil. Hər tərəfli bir-birimizi tanımamız lazımdır. Səpələnirik müxtəlif yerlərə, bir-birimizi tanımırıq, eləmirik. Bu da doğru deyil. Bunu mən Azərbaycanlı və Gürcüstanda yaşayan bir Azərbaycanlı oğlu kimi deyirəm. Allah hamınızdan razı olsun, qardaşlar. Allah sizi, ailənizi, övladlarınızı qorusun. Allah Teala dindən, imandan heç bir zaman ayırmasın cümləmizi. Əziyyət çəkdiniz, gəldiniz, bu təqdirə şayandır.